Bu dəfə də şəlalə, səsim gəlməsə bilmirəm nə edəcəm. İnşallah ki bu dəfə səsim gəlir mənim əzizlərim. İlahə xanım qoşulandan sonra gəlmir. Bəlkə İlahə xanımdadır problem. Görün balalarım gəlir yəqin. Nə istəsə qurban olaram. Eşənə qurban. Hər vaxtınız xeyir olsun mənim əzizlərim. Üzürlü hesab edin. Bilmirəm internetdən də telefonundan idi artıq telefon. Doktor olmasa özümün bu bilmirəm. Yox, gəlir. Bu dəfə gəlir inşallah da olmaz. Hə. Hə, keçək əsas məsələyə. Abortlar. Abortlar. Sağlamı onda təkrarlayım. Bilirsiniz ki, cəmiyyətdə ən aktual mövzulardan biri də abortlardır. Hətta mən belə bəla belə deyərdim. Çünki abort son zamanlar çox olunur. Hətta qadın ölənlər var, onu bilirəm. Abort qadın organizmə nə qədər ziyan olduğunu belə bilirəm. Həkim olmasam da yanınızdayam. Neçə illərdir artıq demək olar ki. Çox şeylərdaram. Və cinsiyyətə görə çox abort eləyənlər var. Hətta cinsiyyətə görə ailə dağıdanlar var. Bir neçə qızı varsa da əgər gəlinin deyir ki, "Ay, sən bir oğul belə bizə verə bilmədin. Səni boşamaq lazım və başqa bir qız almaq, gəlin gətirmək lazım." Da düşünmür ki, bunu verən Allahdır birinci. İkinci də bu bundan qaynaqlanmır. Bu onun oğlundan qaynaqlanır. Yəni bunu bilməyənlər var. Və qızı hər zaman bilirsiniz də gəlin evdə başı qapazda olur. günahlandırırlar. Yəni belə deyək. Adətən ənənələrimizə görə danışıram. Mən istəyərdim ki, bir həkim öz təkərləsiniz. Özünüz təkərləsiniz. Qadın orqanizmi bu abortlar nə qədər ziyandır? Mən bilirəm ki, dərmanlar var, başqa bir vasitələr var ki, onları eləyib, yəni, hamilə qalmama olurlar. Bax, bu barədə istəyərdim danışasın ilk öncə. Deməli, çox gözəl bir sualdır, niyə? Son zamanlar bu abortlar, abortlarla əlaqəli fəsadlar, o qədər yaşayırıq, o qədər görürük ki bunu. Ona görə bu sahədə maarifləndirmək çox vacibdir bizim insanlarımıza. Ümumiyyətlə, abortun tərəfdarıyam, birinci buna bir münasibətimi bildirir. Ümumiyyətlə, abortu heç kəsə tövsiyə eləmirəm. Bacardıqca bu abortlardan biz uzaq gəzməliyik, əziz xanımlar, mütləq uzaq gəzməliyik. Niyə? Abortun artıq sübutlu, dəlilli, orqanizmə olan o mənfi zərərlərini hər birimiz bilməsək də ən azından təxmin edə bilirik. Yəni, hər bir qız, qadın artıq abortun orqanizmə mənfi təsir edəcəyindən xəbərdardır. Ola bilər ki, hansı mənfi təsir edini bilməsin. Təbii ki, abortun özünün gedişi vaxtı olan fəsadlar birinci növbədə. Uşaqlıq deşilə bilər, uşaqlıqdan məhrum ola bilər, infeksiya keçə bilər. Abortdan sonraki fəsadlar, endometritlər deyir, uşaqlığın infeksiyası, qalxan yılan qalxan infeksiyalar, boruların zədələnməsi, abort sonrası ikinci olaraq boru hamiləliklərinin inkişafının ola bilməsi. Bu kimi problemlər abortda özü ilə gətirir. Amma bundan başqa, təbii ki, eyni vaxtda təsəvvür edin, hamilə olmuş bir qadın birdən-birə hamilə deyil. 5 dəqiqənin içində artıq hamilə deyil. Yəni, bədəndə olan hormonlar kəskin sürətdə dəyişir. Bu, birbaşa olaraq orqanizmi, bütün orqanizmə, o cümlədən də süd vəzlərinə çox ciddi mənfi təsir göstərir. Yəni, bunları biz mütləq nəzərə almalıyıq. Və üstəgəl, nəyi demək istəyərdim mən? Psixoloji.
Yani eğer dansalarda veya etiraf etmeseler de belə, biz bilirik ki, abort keçirmiş her bir kadın, yani ekseriyet kadınlar bir psikoloji travmada alırlar. Yani bir depresiya yaşayabilirler aborttan sonraki dönemde. Bir təəssüf hissləri belə keçirdə bilirlər. Tamam. Yani bu da bir psikoloji travma olur. Səsim yaxşı gəlirmi? Yani yaxşı gəlir. Yani ona görə də bacardıqca təbii ki bu abortlardan biz uzaq olmalıyıq. Xüsusən də ki səhiyyənin ümumiyyətlə tibbin geniş inkişaf elədiyi bir dövrdə artıq uzun illərdir ki əlimizdə bütün spektrda, geniş spektrda hamiləlikdən qorunma vasitələrimiz var. Əlimizdə belə bir vasitələr olmuşkən nəyə görə arzu olunmaz bir hamiləlik olsun və o hamiləlikdən biz qurtulmaq istəyək. Yaxşı olar ki, təbii ki, xanımlarımız öncədən gəlsinlər, mütəxəssis qəbulundan keçsinlər, onlara uyğun olan kontraseptiv deyirik də, hamiləlikdən qoruyucu vasitələr. O vasitələrin hansı uyğundursa ondan istifadə də etsinlər və belə arzu olunmaz hamiləlikləri yaxalanmasınlar. Bəs abortu nə zaman etmək labüddür? Təbii ki, bizim mütləq göstərişlərimiz var. Anada elə xəstəliklər olur ki, ciddi sağlamlığına zərər yetirəcək, hamiləliyi sürdürə bilməyəcək xəstəliklərimiz var. Ekstra genital xəstəliklər və s. Təbii ki, belə halda mütləq şəkildə bu hamiləlik ləğv olunmalıdır. Eynən embriyonda bir qüsur varsa, yenə ləğv olunmalıdır. Bəzən görürsünüz ki, sosial şəraiti, yaşam şəraiti çox aşağıdır. Evdə 5 uşaqdan artıq uşaq var, nikahdan kənar hamiləlikdir, təcavüzə uğranmış bir hamiləlikdir, yəni ondan yaranmış bir hamiləliklərdir və yaxud da ki, boşanma ərəfəsidir, analıq hüququndan məhrum olunmuş bir vəziyyətdir. Təbii ki, biz belə hallarda hamiləliyi ləğv edirik. Amma cinsiyyətə görə hamiləliyin ləğv olunması ən əsas məsələlərdən birinə toxunmaq istəyirəm. Blok elə getsin. Necə? Blok elə getsin. Hə, səsim gəlir də. Cinsiyyətə görə hamiləlik ləğv et. Bu, təbii ki, çox böyük bir problemdir, günahdır və edilməməlidir. Zaten bizim ölkədə bu qəti qadağandır və bu hallar qeyri-qanuni bir hallardır. Təbii ki, mən bunu etmirəm cinsiyyətə görə hamiləliyə, amma cinsiyyətə görə hamiləliyi hələ də sonlandırmaq istəyən cütlüklər var ki, cəhd edirlər, müraciət edirlər ki, cinsiyyətinə görə biz bu hamiləliyi ləğv eləmək istəyirik. Qəti sürətdə bu düzgün deyil, bu seçici yanaşmaq düzgün deyil. Zaten bizim dövlət tərəfindən də bu tam qadağa olunubdur. Amma nə yazıqlar olsun ki, var. Hətta məsələn, mənim təcrübəmdə nə baş vermişdi? Bəlkə də məni izləyir, bəlkə də indi məni o pasientimiz görür və gülür. Yəni, ikinci hamiləlikdi, evdə bir qızı var idi. İkinci hamiləlikdə yenə qız. Və yoldaşı qəti sürətdə onu təkidlə bu hamiləliyi sonlandırmaq istəyirdi. Təkid. Yəni, vəziyyət o yerə gəlib çatmışdır ki, pasientin mənim adımla gedib evdə yalan danışmışdı, məcbur olmuşdu. Özü hamiləliyi saxlamaq istəyir, amma evdə şiddət var. Hamiləliyi ləğv et, qız uşağı da istəmirik. Yəni, hətta bir şirin yalan deyirdi. Şirin yalan da demişdi ki, məndən xəbərsiz ki, uşaq oğlandı. 5-ci ayına çatdırandan sonra bəlli olmuşdu ki, evdə qızdır. Böyük problemlər yaşanmışdı. Hətta mənə belə gəldilər ki, siz necə cinsiyyəti səhv demişsiniz, hansı ki, səhv. Mən buna xəbərsiz idim. Yəni, təsəvvür edin ki, hamiləm öz hamiləliyini saxlamaq istəyir, amma evdə bir şiddət var ki, ikinci hamiləlikdir, qız olmaz. Yəni, bu nə dərəcədə psixoloji bir travmadır bir hamiləlik yaşayan qadın üçün. Ona görə də biz hər birimiz bununla mübarizə aparmalıyıq və bu şeylərdən, belə deyək, köhnə mentalitetdən əl çəkməliyik. Qız da, oğlan da, hamısı özünə görə övladdır. Və yaddan çıxartmaq lazımdır ki, bizi də dünyaya gətirən analarımızdır. Onlar da əvvəlki qızlar olub, bizim də qızlarımız gələcəyin anası olacaq. Qız çox gözəldir, bilirsiniz. Mən düşünürəm ki, hər bir anaya bir qız lazımdır, hər bir qız lazımdır. Ana, ata üçün qız mütləq və mütləqdir. Bizdə belədir, bilirsiniz. Oğlan analar çox belə deyim də, dəyərlidir. Atalar da, amma düşünmürlər ki, qız həqiqətən başqadır.
Tabii. Biz hiç Allah bacaklar koruruz. Ben düşünürüm bacaklar ne bileyim 7 bacak vardı. Evet. Hakikaten bana ve bir o kadar devirik. Ben evveler deyirdim ki bu kız çetindi. Böyle kızı ama oğlan daha çetindi tabii. Ben. Yok. Kızsız ev. Kız böyle de evin şenliğiydi. Kız evin şenliğiydi. Kız evin simintidir, belə deyək de, birləşdirici faktörüdür. Şirinliyidir. Təbii ki, biz de üç bacı bir qardaşıq. Yani çok çok belə xoşbəxtəm ki, yani bacılarım var. Həqiqətən də anama da her zaman onu deyirəm ki, ne yaxşı ki, bu bacıları mənə verirsən. Bacı ana yarısıdır. Təbii ki, qardaş, evin oğlu, evin dirəyidir. Amma ki, kız, belə deyək ki, bacı ana yarısıdır. Hatta böyle bir deyim var, deyir, bir kadın ana Allah'ta hoşbəxtlik istiyor, ona kız verir. Allah ona kız verir. Yani kızlarımızın qədrini bilir. Her meyvənin öz dadı var. Oğlun da, kızın da. Ona göre cinsiyete göre qəti surətdə seçim etmək, cinsiyete göre abortlar eləmək həqiqətən günahdır. Dini baxımından mən yəqin ki, belə günah yazılır. Yani dərindən bilmirəm bu Qur'an-ı Kerim'i. Belki de siz benden daha yaxşı bilirsiniz. Tabii ki, yəqin ki orada da günah yazılıb belə şeyler. Bəli, Quranlı çox şey. Tanışmıyor. İkinci məni çok narahat eləyən nədir? İkinci məni çok narahat eləyən cinsi yollarla kadınların belə deyim de infeksiyaya düşer olmağı. Bu cinsi əlaqə ilə hansı ki kadınlara bu yoluxdurucu hastalık keçir. Uzun müddet kadın müalicə olunur, tekrar olarak o infeksiya o kadının bedeninde bir daha başlayabilir əmələ gəlmək. Bu neden irəli gəlir? Müalicənin müddətini aparmaq, belə deyək ki, partneri, yoldaşı mı müalicəni aparmaq? Bu niyə qayıdır bu kadınların bedeninde bu hastalık? Bilirsiniz sizin yanınızda bir hanım. Siz yolda güvendirdiniz ve özünü muayene ettiniz. Çok ağladı ve 2 ay hastalığı koyup başka bir vermişler. Organizmde başka bir şey emele geldi. Bu bari diyelim ki malicensiz kadınlarımız çünkü malicələri səhv alırlar, alırlar yarım çıx koyurlar ve bu bari de bir az geri istemem diye. Belə deyək de, bu böyle çok yayılmış bir xəstəlikdir ve ne yazık ki düzgün müalicəsi aparılmır. Həm həkimlər tərəfindən, həmçinin de pasiyentlər tərəfindən. İki tərəfli bir məsələdir bu məsələ. Cinsi yoldan keçən infeksiya təbii ki bir nəfərdən asılı vəziyyət deyil. Bu iki nəfərdən, yəni partnyorla birbaşa əlaqəli vəziyyətdir. Ona görə bəzən görürsünüz ki, mən öz təcrübəmdə də çox görürəm. Pasient gəlir, cinsi yoldan keçən infeksiyası var. Və ona mütləq bildiririk ki, tək sən müalicə olunmamalısan, partnyorun da müalicə olunmalıdır. Deyir, yox, o özü baxar və getmək istəmir həkimə. Onda hər şey qaydasındadır. Bəzən də görürsünüz ki, həkimlər tək tərəfli, bir tərəfli yanlış olaraq müalicə yazırlar. Partnyoruna müalicə yazmırlar. Təbii ki, bu cinsi yoldan keçən bir infeksiyadırsa, hər iki tərəf birinci növbədə düzgün müalicə almalıdır. Müalicə axıra qədər aparılmalıdır. Müalicə yarımçıq kəsilməməlidir. Həkim düzgün müalicəsini yazıbsa da belə, pasientdə görürsünüz ki, müalicəni yarımçıq edirlər. Müalicə dönəmində mütləq şəkildə tapşırırıq ki, qəti olaraq intim əlaqə olmaz. Çünki tam sağalmamış intim əlaqə yenidən bu super infeksiyaları yaradır. Və hətta burada müalicə bitəndən sonra təkrarı yoxlanılmalıdır. Hər iki tərəf neqativ olduğu halda artıq cinsi həyat sərbəst ola bilər. Yəni, negatif olduğuna əmin olmayınca
ki her iki taraf negatifdir. Mütləq şəkildə bu şeylərdən uzaq durmaq lazımdır. Yəni, müalicə düzgün getməlidir bir mənalı şəkildə. İkincisi, təbii ki, müalicə hər iki tərəflə, tərəf eyni vaxtda aparmalıdır. Müalicədən sonra mütləq yoxlanılmalıdır. Amma bəzi məsələlər nə ilə rastlaşırıq biz? Müalicə alındı, sağaldı. Bəs yenidən niyə təkrar yaranır? Təbii ki, artıq burada %99 keçirilən həyat tərzidir. Yəni, bu cinsi ondan keçən infeksiya, kimdən keçibsə və eyni insandan yenə də bir əlaqə, ilişki, münasibət varsa yenidən keçəcək. Görürsünüz ki, bəzən kişilər sağa-sola çox gedirlər. Yəni, eyni infeksiyanı yenidən tutub, yenidən öz xanımına gətirir. Yəni, bunu demək istəyirəm ki, bu şeylə xüsusi diqqətli olmaq lazımdır. Yəni, bununla siz təkcə xanımınızı infeksiyalaşdırmırsınız. Özünüz də infeksiyalaşırsınız. Sizin də özünüzdə bir problemlər var. Bu infeksiyanı evinizə daşıyırsınız. Övladlarınıza daşıyırsınız. Yəni ona görə düzgün həyat tərzi hər şeyin başındadır, şərtdir. Və təbii ki, müalicə də düzgün aparılmalıdır və müalicə hər iki tərəfdən aparılmalıdır. Bəzən kişilər yaxasını, sinəsini qırağa çəkir, deyir, mənim bir şey yoxdur. Xanım getsin, müalicə alsın. Çox görürük biz onu. Necə ki, xanım müalicə təklif ala bilər, kişilər özü də mütləq şəkildə müalicə almalıdır. Konsulluq infeksiyalar da vardır, hə? Bəli, bəli. Bilirsiniz, bu infeksiyalar çox ciddi infeksiyalardır. Bunlar qalxan yolla qalxıb, boruları zədəliyir. Boru mənşəli sonsuzluq yaradır qadınlarda. Eynən kişilərdə də epididimit deyirik biz, o spermanın keçdiyi axacaqdır. Həmən yerin də infeksiyasını kişilərdə yaradır. Amma əsasən qadınlarda geri dönüşü olmayan sonsuzluq yaradır. Boru mənşəli sonsuzluq. Bu sonsuzluq birbaşa süni mayalanmaya göstərişdir. Yəni, təbii üsulla hamiləlik əldə eləmək %99 mümkün olmur. Yəni, geriyə yol yoxdur sonra. Yəni, artıq süni mayalanmaya düşürlər o pasiyentlər. Süni mayalanma da bilirsiniz 100%-də müalicə deyil. Yəni, qarantiya yoxdur ki, bu süni mayalanmanı edəcəyik, 1-2 prosedura hamilə qalmış olacaq. Belə olan halda, təbii ki, ailədə nə baş verir? Ailədə ciddi problemlər, ixtişaşlar baş verir. Ən çox gördüyümüz də nədir? O qadının arxasından qaçırlar. İşin ən rahatına qaçırlar. Yəni, yeni xanımla ailə qurub, övlad sahibi olsun. Amma unutmurlar ki, bu xanım bu infeksiyanı atasının evindən gətirməyib. Sonradan qazanır. Doktor, bilirsiniz ki, bir mövzusu haqqında istəyirdim danışaq, eroziyalar haqqında istəyirdim danışaq və eroziya nədən əmrəlidir? Onlar nə qədər ziyanı var və hətta mən işitmişəm ki, onu deyəsək, çəkəndə qadınlar hansı vaxtı onu belə deyim, əlidirlər. Mən biləni o vaxt var da, o qadın xəstəliyindən sonra deyəsiz, neçə gün duramaq olur. Yəni, belə biləm, mən düz təkdim deyil, daha doğru bilirsiniz. Bu haqda istəyirəm danışmaq, çünki ətrafda yayılıb bu eroziyalar və insanlar istifadə edirlər ondan. Biri deyir, yandırmaq lazımdır, biri deyir, maşallah, biri deyir, bu analizi bir təzdən yenir. İnsanlarda bəzi həkimlər sanki bir xəstəliyi belə deyək də pul mənbəyi kimi görürlər və təkrar-təkrar analizə, təkrar-təkrar müalicəyə və həm insan yorulur, həm bilirsiniz, insanlar var ki, maddi durumu o qədər də yaxşı deyil. Bu insanları da nəzərə almaq lazım. Mən o qədər bilim ki, verəsiniz ki, bax, bu halda nə eləmək lazımdır? Marifləndirəsiniz insanları. Çox gözəl dediniz, düzdə arada kəsildi, orasını işidə bilmədim, nə demək istədiniz. Amma mən bir geniş açıqlama verəcəm burada. Ümumiyyətlə, eroziyalar nədir? Eroziyalar, bəli, bunlar xərçəng önü xəstəliklər sırasındadır. Və uşaqlıq boynu xərçəngi süd vəzi xərçəngindən sonra qadınlarda dünyada ikinci yerdə rast gəlməsindən, yayılmasından görə olan xəstəliklərdəndir. Çox ciddi xəstəlikdir, agresiv gedişli xəstəlikdir. Amma bunu deməkdə qorxuzmaq istəmirəm, sadəcə marifləndirmək istəyirəm. Eroziyalar, ümumiyyətlə, bəzən görürsünüz ki, adi bir ektropiyona belə eroziya deyib qorxuzurlar.
xanımları. Eroziyanın özünün əlamətləri var. Bu əlamətlər ən çox rast gəlinən nədir? Kontakt qanamalardır. Yəni, cinsi əlaqədən sonra qanlı axıntının gəlməsi. Bax, belə bir axıntı varsa, qan qarışı, qəhvəyi rəngdə, roz və rəngdə belə bir axıntılar varsa, bunda artıq şübhələnmək lazımdır. Mütləq şəkildə görməzdən gəlmək olmaz, həkimə müraciət etmək lazımdır. Təbii ki, xanımlar əgər 6 aydan bir check-up müayinədən keçirsə, artıq bunu heç belə güdməyə gərək yoxdur. Çünki zaten 6 aydan bir check-up-dan keçirən bir xanımda nə dəyişikliyi varsa bunu həkim görür. Amma mən hər zaman onu deyirəm ki, bəli, bu zona yeganə zonadır ki, patientin görmədiyi zonadır. Yəni, bu gözü yumulu həkimlə inanır. Əgər həkim deyirsə, eroziya var, yandırılmalıdır və həkimin sözünə inanan bir patientdirsə, o dəqiqə gözü yumulu gedib bu işi görəcək. Ona görə burada işin mütəxəssisinə müraciət eləmək lazım bir nömrəli. Və üstə gəldi təbii ki, insaflı, dürüst bir həkimin qarşısında olmalıdır ki, dürüst yəni olan şeyi mütəxəssisə desin. Çox görür ki, patient gəlib ki, eroziyanı yandırmışam. Eroziya çox təbii yandırıla bilməz. Əgər patientdə eroziya varsa, mütləq bir nömrə, bir mənalı şəkildə pap smear test edirik biz, pap test edirik. Pap test nədir? Pap test mikroskopik səviyyədə, hüceyrələrdə dəyişikliyi bizə göstərir. Biz orada bilməliyik ki, burada hüceyrədə hansı dəyişiklik gedir, bir mənalı şəkildə. Və pap testin cavabından asılı olaraq biz patientlərə kolposkopiya, genişləndirilmiş bir kolposkopiya təklif edə bilərik. Yəni, hədəfli, göz görə-görə, nəzarət kontrol altında aparılan biopsiya aparılır kolposkopiya altında. Bu artıq pap testin cavabından asılıdır. Mütləq şəkildə patientlərdə HPV virusu, human papilloma virus, insan papilloma virusu çox yayğındır, Ruhan. Bu çox həddən artıq böyük problemdir. Ona görə Avropada artıq, mən hələ Fransada işlədiyim dövrdən bu tərəfə dövlət proqramıdır. Bütün gənc qızlar da, oğlanlar da HPV virusuna qarşı peyvəndlənirlər. Bizdə hələ belə bir dövlət proqramı yoxdur. Bir yaşından olmalıdır. Qızlar 15 yaşından, oğlanlar 13 yaşından olmalıdır. Bəli, artıq 14 yaşa qədər salıblar. Hətta 14 yaşa qədər bu yaşı azaldıblar. Əvvəl 17 yaş idi, amma indi 14-ə qədər azaldılıb. Və mütləq şəkildə bu peyvəndləməni mən təklif edirəm və tövsiyə də edirəm ki, aparsınlar. Çünki uşaqlıq boynu xərçənginin yaranmasının 60-70% məhz bu HPV virusunun onkogen ştamlarının üzərinə düşür. Hətta görürük ki, onkogen ştam yoxdur, yenə də belə yarana bilir. Biz buna displaziyalar deyirik, pap testdə bunu təyin edirik. Ona görə də eroziyaların, xərçəngönü xəstəliklərin və xərçəngin yaratdığı əsas səbəb HPV virusudur. HPV virusu skrining olmalıdır, yoxlanılmalıdır və cinsi aktiv olmamış, cinsi həyata başlamamış hər bir insanda bu HPV peyvəndləmə aparılmalıdır. HPV bir peyvəndləmə, HPV yoxlanılmadan, pap test yoxlanılmadan eroziya yandırmaq çox böyük səhvdir ki, biz bunu gündəlik həyatımızda görürük ki, nə yazıqlar olsun ki, hələ də bu cür müalicəsi aparanlar var. Hətta tamponlar qoyurlar, pasiyent gəlir, 10 gün tampona getmişəm, 12 gün tampona getmişəm. Siz təsəvvür edin ki, biz tampon sözü bir Avropada, Amerika Birləşmiş Ştatlarında desək, həkimlər həqiqətən anlamazlar ki, söhbət nədən gedir. Yəni, bu metodla tarixdə qalıb, çoxdan unudulub, tərk edilmiş metodlardır. Yəni, hansısa bir tamponla biz nə infeksiya müalicə eləyə bilmərik, nə də hansısa bir eroziya müalicə edə bilmərik. Yəni, bunların artıq müasir müalicə protokolları var ki, biz o protokollarla da işləməliyik. Doktor, eroziyalar müalicə başqa yandırmasan, dərmanla, planla müalicə istəbu var mı, yox mu? Əgər eroziya varsa, bu yandırılmalıdır. Sadəcə olaraq hansı üsulla yandırılmalıdır? Hansı üsulla? Ümumiyyətlə, Amerika Birləşmiş Ştatları və Avropa guidelineslarında və praktikasında bu lazerlə yandırılır. Karbon dioksid lazerlə yandırılır və bizim də mərkəzimizdə məhz bu karbon dioksid lazerlə
biz eroziyalarımızı yandırırıq. Düzdür, köhnə üsulla elektrokalkulyasiya, köhnə üsulla manipulyar, proter filan deyirik ki, hələ də mərkəzlərdə mövcud olmadığına görə bu lazerlər bundan aparılır. Amma bu çoxdan tərk edilmiş üsuldur. Yəni dünyanın heç bir qabaqcı ölkəsində elektrokalkulyasiyayla eroziya yandırılmır. Eroziyanın yandırılması lazerlə aparılmalıdır və bu məhz bizim mərkəzdə mövcuddur. Və biz illərdir ki, lazerlə eroziyaları yandırırıq. Niyə görə lazerlə? Çünki sağalma çox yaxşı gedir, stenoz yaranmır, amma görürsü elektrokalkulyasiyayla çapıq tutması yaradır. Bu da uşaqlıq boynunda xarici dəlikdə sonra daralma verə bilir. Aybaşı pozğunluğu, aybaşı qanının yaxşı evakuasiya olmaması, ikincili sonsuzluq kimi hallar yarada bilir. Doktor, biz də bilirsiniz məni fərqləndirir. Qadınlar son zamanlar görənlərinə çox baxırlar və həkimlərə çox müraciət edirlər, istər kosmetolog olsun, istər ginekoloji olsun. Və mənə çox maraqlıdır ki, ən çox qadınlar ginekoloji olaraq hansı prosedurlara üst tuturlar son zamanlar? Yəni, həqiqətən mi? Yəni, bu bir, belə deyim, bizdə belə bir inkişaf edib ki, qadınlar artıq özlərinə baxırlar. Çünki əvvəllər hər zaman üz falan, olan, yəni, imad olursa, hə, bunu bəzəyidir, düzəyidir, qırışıdır, filanıdır. Bunları yerli yerində botoksudur, nə bilim nə idi, bunları eləyirlər. Amma son zamanlar görürəm ki, yox, qadınlarımız artıq ginekoloji, o hansı prosedurlar var, onlara da gedirlər. Siz də ən çox hansına gəlirlər? Bizdə ən çox müraciət olunan qadınlarımız tərəfindən vaginal gəncləşmə və vaginal qulluq prosedurlarıdır. Bu da çox sevindiricidir ki, belə bir prosedurlara müraciətdə günü-gündən artır. Hə. Bu, düşünürəm ki, nə ilə əlaqədardır? Bizim qadınlarımızın da öz üzərində işləməyi, dünya görüşünün artması, özünə dəyər verməsi, artıq belə də inkişaf eləmiş ölkələrə ayaqlarının açılması, getməsi, gəlməsi, oxuması, yəni mariflənməsi, bunlar təkan verir ki, qadınların özünə baxımı əsl səviyyədə olsun. Yəni, qadından özünə baxımı təbii ki, intim zonadan başlayır. Mən hər zaman onu deyirəm. Dilimizdə hətta əzbər olub, üstü bəzək, altı dəzək. Biz bəzək komanda daxilində o cür deyirik. Üstü bəzək, altı dəzək. Təbii ki, sizin çox gözəl sözünüz var. Mən gözəllik aşiqiyəm, deyirsiniz. Hamımız gözəllik aşiqiyik. Amma mən sizə sual versəm ki, Ruhi xan, siz gözəllik aşiqisiniz, yoxsa təmizlik aşiqisiniz? Təbii ki, deyəcəksiniz təmizlik aşiqi. Ona görə də bax o sualın cavabını demək istəyirəm. Bəzən görürsünüz ki, yanımıza elə gözəl qadınlar gəlir, çox gözəl, həqiqətən. İnsan gözünü çəkə bilmir gözəlliyinə, amma insan xoşbəxt deyil. Yoldaşı xəyanət edir. Üstəgəl hələ deyir ki, doktor, mən heç olmasa bir məni kimi, mənə yaxın bir gözəl bir xanımdan xəyanət eləsə, yandırmaz. Yəni, baxırsan, o qədər çirkindir, əlimi su tökməyə yaramır. Amma yoldaşım mənə baxmır, mənə olan marağı itir. Yəni, mən buradan onu demək istəyirəm ki, üstü bəzək, altı dəzək. Yəni, birinci lemurdur, lemura da salamlar burada. Mən onu demək istəyirəm ki, təbii ki, gözəllik birinci intim zonadan, intim baxımdan başlayır. Yəni, kim istəyər ki, natəmiz, iyli, axıntısı olan, intim zonası xoşa gəlməz olan bir insanla yəni, həyat keçirsin. Yəni, hər şey bir yerə qədər də. Gəlin, açıq danışaq. Baxın, yəni biz deyirik, sevgi, hörmət, bunlar olmalıdır, olmalıdır. Amma bir yerə qədərdir. Biz unutmamalıyıq ki, biz heyvanların, məməlilərin ali formasıyıq. Biz də heyvanların ali formasıyıq, məməlilərin. Və insanlarda da heyvanlarda olan instinktlər var. Yəni, bu instinkt heyvanda olan övlad sevgisi, övladı qorumaq kimi instinktlər varsa da, həmçinin də intim, cinsi həyat deyilən bir instinkti var, fiziyoloji akt var. Yəni, aparılan araşdırmalar da onu göstərir, təsdiqləyir ki, hansı
cütlüklərdə cinsi həyatı qaydasında deyilsə, 80% o cütlüklərdə problem yaranır. Ona görə də mütləq şəkildə xoşbəxt olmaq istəyiriksə, sağlam olmaq istəyiriksə, mütləq intim sağlığımıza fikir verməliyik. Hər şey oradan başlayır. Həm xoşbəxtliyimiz, həm sağlamlığımız məhz intim sağlıqdan başlayır. Və bu çox sevindirici ki, bəli, bizə müraciət edən xanımlar ən çox vaginal qulluq prosedurlarını, vaginal gəncləşmə prosedurlarını seçirlər, istəyirlər və bu çox da sevindirici bir haldır. Bəli, doktor. At yazıları oxuya bilmirəm, bilmirəm nələr yazırlar orada. Ümit varam, hamı üçün maraqlıdır. Hə? Nə var idi? Sual və var idi? Eroziya ilə korroziyanın fərqi nədir? Korroziya turbalarda olur, insanlarda olmur. Eroziya isə insanlarda olur, təbii ki. İnsanda korroziya olmur, insanda eroziya olur. Mən bildiyimə görə, Amerikadasınız, artıq Londondasınız. Yenilikdə nələr açıqlamırsınız heç vaxt. Sonra deyirsən, Ruhi, sən nələr var? Peki, bir balaca, bir balaca. Nəsə deyə? Bəli, biz əgər işimizi qoyub getmişiksə, mütləq şəkildə onun arxasında nələrsə var pasiyentlərimiz üçün işlə bağlı. Həm ziyarət, həm ticarət təbii ki, həm istirahat edirik. Çünki yoğun bir iş ili keçirdik. Həm istirahat, bu istirahatımız da pasiyentlərimizə xidmət edəcək də enerjiyə qayıdacaq. Amma həmçinin də bizim xanımlarımızı çox gözəl yeniliklər gözləyir. Mütləq bizi təqib eləsinlər, onlarla tanış olacaqlar daha yaxından. Mən çox açıqlama vermək istəmirəm. Onun inşallah açıqlaması siz verərsiniz mən qayıdandan sonra. Amma onu demək istəyərdim ki, bəli, qadınların həyat keyfiyyətini artıran çox gözəl yeniliklərimiz var. Hansı ki, bu yeniliklərlə mən düşünürəm ki, bizim pasiyentlərimizin xəstəlikləri 50% azalacaq, yarı-bayarı azalacaq. Düzdür, biz cərrahlar üçün o qədər də bəlkə də arzu olunmaz halda ki, cərrahi əməliyyatlarımızın sayı azalır. Amma ki, biz düşünürük ki, bizim pasiyentlərimizin sağlamlığı, əməliyyata düşməməyi hər şeyin önündə gəlir, başında gəlir. Ona görə də biz bu yenilikləri izləyirik və pasiyentlərimiz üçün onu sunuruq. Yəni, bilirsiniz də, biz yenilikçi həkimlərik, heç bir zaman yenilikləri buraxmırıq ki, yeniliklərdən geri qalmayaq və bizi izləyən, bizim pasiyent auditoriyamız, kontingentimiz də elə insanlardır ki, özlərinə dəyər verən insanlardır. O yenilikləri həqiqətən də izləyən və sağlamlığına dəyər verən insanlardır. Mən çox açıqlama eləmək istəmirəm, Rüxan, siz çox istimə gəldiyim bu barədə. Onun zamanı çatanda inşallah. Xəbərim var, hətta birinə mən gecikdim. Bəli, bəli. 7 seans eləməli lazımdır, ya 6 seans. Onu inşallah Bodrumdan siz qayıdın, mən də inşallah Londondan qayıdım. Bir gözəl malicə. Dəli bir şeydir, bilirəm. Mən bir şey onu demək istəyirəm ki, Ruhan, mən bir şey demək istəyirəm. Heç kəs özünə güvənməsin ki, mən hamiləlik keçirtməmişəm, mən doğuş etməmişəm, bəzi problemlər məndən uzaqdır. Sinəsini heç geriyə çəkməsinlər. Mən sizə demək istəyirəm ki, əziz xanımlar, yaşla bağlı gələn problemlər var. Yəni, bundan heç bir kəs sinəsini qırağa çəkə bilməz. Geci və tezi o problemlər üzə çıxır. Ona görə də, bax, zamanında peşəkar mütəxəssisə, peşəkar mərkəzə müraciət edin ki, siz o problemləriniz üzə çıxmadan biz onun qarşısına alaq. Qısa, üstü qapalı formada mən onu demək istəyirəm. Detallı inşallah yaxında izləsinlər. Daha detallı bizdən
geniş açıklamalar görəcəklər. Aslında sizin ünvanınız deyilir, biz de sizin sayfanı işarəliyə etiketləyək ki, bu insanlar görsünlər və müraciət etmək istəyən etsin, haradasa doktor yəqin ki, bu düşdür. Bunun gitmiyorlarsa. Sen... Bizim sehpeni siz etiketleyin. Orada direkte yazabilirler. Direkte yazsınlar. Cevaplanacaklar. Doktor. Dərin teşekkür eləmək istəyirəm. Minnətdaram. Nə yaxşı ki, həqiqətən sizin üçün. Təsir eləyir. Mən məsəl üçün başqa dövlətə gedəndə, özümüzünkiləri çox görəndə, başqa milləti çox görəndə. Niyə də gedək? Niyə? Əslində bizim gözəl həkimlərimiz. Hadi, ha? Evet. Belə biri siz istəmirdiniz ki, tanınırız. Yox, lazım deyil. Həkimin Instagramda nə işi var, həkimin reklamda nə işi var. Amma biz elə bir devrim. Mütləq mütləq bunlar olmalı. Təbii ki, aşırı dərəcədə reklam edən həkimlər var ki, plastika olur. Nə bilim, mütləq olur. Yəni, çox dərəcədə. Amma gözəl həkimlərimizi mütləq mütləq harda doğum əqrabalarımız yanında. Və həqiqətən də sizin kimi ailəndə deyiləndə həkim ailə yolda nə bilim həkim belə bir şey mən həkim orada nə gözəl həkimlər dəyər vermək lazım həkimlər bitmək vermək lazım yaxşı ki lazım. Güzel. Ben ne diyeyim? Ben bunu doğmuştum. Sanki şimdi o bir hekimi pis değildir. Bu lan kesin. Bunlar hekim benim için çok mükemmel. Biz dünyaya gelirik. Allah bizi yaradır. Yaradandan sonra bize ilk şeyre emele gelenden böyle biz hekimdeyiz. Yani bir zaman böyle ve hekimleri, yaxşı hekimleri pis demeyin. Yaxşı hekimler her zaman yüze çıkar. Onu üz. Aydı plastikada. Yüzde lazımdır. Elbette kadın yaşlarında lazım. Bir de yaxşısı varsa gəlin onu üzə çıxardağım. Həm evimizin içi olsun yenə, həm xeyir özümüzünkünə qalsın, həm də gözümün də başqa devletə gəlində özümün. Bütün həkimlərimizə can sağlayıram ki, yaxşı həkim. Allah onları yoluna açıb elə. İnsanlar onların əllərinə düşdüyü. Doktor öpürürüm sizi. Bak, darhumlar.
Çok sağ olun Rüfan. Sesiniz arada kırılırdı. Ola bilər ki, neyisə təkrarlayıram deyə bilmərəm. Çünki arada səs kırılıbdı. Dediklərinizin bəzilərini eşidə bilmədim. Amma birincisi, mən sizə təşəkkür eləmək istəyirəm. Nəyə görə? Düzdür. Çox gözəl dediniz ki, ilk öncə deyəndə mən çox narazıydım bu təqdimat məsələsinə ki, Instagram məsələsinə. Çox narazıydım, çox qarşıydım. Özünüz bilirsiniz ki, həkim nədir, Instagram nədir, həkim nədir, təqdimat nədir. Mən ona reklam deməzdim, çünki bizim işimiz reklam işi deyil. Siz sadəcə olaraq nəinki həkim, nəyi ümumiyyətlə təqdim edirsinizsə, onu sadəcə təqdimat məqsədi ilə edirsiniz. Baxın, mən sizə ona görə təşəkkür edirəm ki, mən özüm də şəxsən sizin izləyicinizəm, izləyirəm, gördüyünüz işləri yaxından təqib edirəm. Siz özünüzdə sınaq keçirtmədiyiniz, özünüz şəxsən onu yaxşı pis olduğuna əmin olmadığınız şeyi demirsiniz. Bu çox vacibdir, önəmlidir. Yəni, lab təqdimat olmasın, reklam işi də olsa belə, mən düşünürəm, hər şey qaydasında olmalıdır. Birinci təqdimat etdiyin və yaxud da başqa reklam şirkətləri görürsün, reklamlar edirlər, hansısa bir məhsulun məsələ, onun bir özü bir sınaq keçirməlidir, əmin olmalıdır ki, o yaxşıdır, ondan sonra onu deməlidir. Pul xatirinə bu işlər olmamalıdır, xüsusən də tibdə. Yəni, həkimlik daxilində, çünki bu birbaşa insanların sağlığına xidmət edən sahədir. Mən sizə təşəkkür edirəm ki, özünüz necə dəyərlisinizsə, seçib işindən də dəyərli həqiqətən insanları təqdim edirsiniz. Bugün heç peşman deyiləm ki, mən sizin sözünüzə razılaşdım. Bu Instagram səhifəsini açdıq və biz bu işi başladıq. Artıq illərdir biz bir yerdəyik, bilgə başlamışıq. Və bilgədə davam edirik. Təşəkkür edirəm. İşinizə verdiniz dəyərə görə. Sağ olun. Görüşərik. Görüşərik inşallah. Sağ olun. İnşallah vətəndə görüşürüz. İnşallah. Sağ olun.